Xarici İşlər Nazirliyinin yaydığı məlumatda böyük təbii fəlakətlər, ixtişaşlar və ya terror hücumları eləcə də Şimali Koreya ilə bağlı Koreya yarımadasında vəziyyətin proqnozlaşdırılmayan şəkildə olması ilə əlaqədar vətəndaşlar fövqəladə hallar zamanı səfirliklə əlaqə qurmanın asanlaşması məqsədi ilə Xarici İşlər Nazirliyində xarici səfərlər sistemində qeydiyyatdan keçməyə çağrılır. Xarici İşlər Nazirliyinin məlumatına görə Yaponiya ilə müqayisədə Cənubi Koreyada 2,5 dəfə çox qətl, 1,2 dəfə çox soyğun hadisəsi törədilir.